Beləliklə, modul x plus 3 üstəgəl modul x minus 2 bərabər 5 tənliyimizin həlli oldu. Mənfi 3, 2 aralığı. Bu aralıqdakı istənilən ədədi yerine yazdıqda cevap 5 alınır. İndi isə keçək növbəti tənliyimiz, tənlik növü olan irrasional tənliklərə. İrrasional tənliklər nədir? İrrasional tənliklər kök işarəsindən verilən tənliklərdir. Bunları adətən nümunələr üzərində başa düşmək daha əlverişlidir. Mümkün qədər ətraflı izah etməyə çalışaq. Tutaq ki, cüt dərəcədən kök altında hər hansı tənlik bərabərdir A ifadəsi verilib, tənliyi verilib daha doğrusu. Deməli, bunu həll edərkən biz bilməliyik ki, bir dəfə kvadrata yüksəldərik. Kvadrat deyəndə daha doğrusu neçənci dərəcədənsə həmin dərəcədən qüvvətə yüksəldərik. Bir dəfə də nəzərə alarıq ki, A özü böyük bərabər 0 olmalıdır. Çünki cüt dərəcədirsə, bu deməkdir ki, kökdən ya müsbət çıxa bilər, ya 0. Misal üzərində baxaq. Misal üçün deyək ki, nümunədə bizə verib 3, üstəgəl kök altında 2x bərabər 7. Buradan kök altında 2x bərabər alınır 4. Hər tərəfi kvadrata yüksəlsək, 2x bərabər 16, x bərabər 8 tənliyi alınır. Deməli, 8 kökü alınır. Deməli, 8 kökü bu tənliyin köküdür. Və s. Lakin, burada bir şey qeyd eləməliyik ki, əgər A mənfi olarsa, mənfi verilərsə, bu deməkdir ki, bu tənliyin həlli yoxdur. Yəni, boş çoxluqdur. Bu da deyirik ki, həlli yoxdur. Əslində, həlli yoxdur yox. Yenə kvadrat tənlikdəki kimi biz deyirik ki, bunun həqiqi həlli yoxdur. Çünki kompleks ədədlər çoxluğunda bunun həlli var. Sadəcə həlli yoxdur deyirik. Həqiqi həlli yoxdur da deyə bilərik. Və əgər köklə verilən tənlik tək dərəcədən verilərsə, deyək ki, kök altında verilib, misal üçün, 3-cü dərəcədən x minus 2 bərabərdir 4. Biz burada artıq nə müsbət, nə mənfi olmağına baxmadan tənliyimizi həll edirik. Hər tərəfi kuba yüksəldirik və x bərabər 66. X bərabər 66, yəni x-in yerinə 66 qoyanda tənlik doğru bərabərliyə çevrilir. Bundan başqa, kök altında hər hansı bir tənlik, yenə cüt dərəcədən, bərabər başqa bir tənlik verilərsə, bu zaman yenə hər tərəfi qüvvətə yüksəldirik. Həmçinin kökün altındakında böyük bərabər 0 götürürük. Kökdən çöldəkində böyük bərabər 0 götürürük və bu üç hala diqqət edirik. Çox gözəl olar ki, belə tənliklərin həllində biz axırda cavabı mütləq yoxlayaq. Çünki olar ki, gözümüzdən qaçan nəsə ola bilər. Və buna aid bir nümunə göstərək. Misal üçün, yenə topludan bir sualdır. X çıx 1 bərabərdir. Kök altında x plus 5. Hər tərəfi kvadrata yüksəltsəm, x minus 1-in kvadratı bərabər x plus 5 alınır. X minus 1-də böyük bərabər 0 olmalıdır. X plus 5-də böyük bərabər 0 olmalıdır. Bunları ən başdan nəzərə alanda artıq kökü yoxlamağa ehtiyac qalmır. Çünki biz həllərin kəsişməsindən nəyin həll olduğunu görə bilirik. Amma nəzərə almayanda mütləqdir ki, axırda kökü yerinə qoyub yoxlayaq, kökün şərtini ödəyib ödəmədiyindən əmin olaq. Burada x kvadratı çıxılsın 2x plus 1 bərabər x plus 5 tənliyin həll edək. Alınır ki, x kvadratı çıx 3x plus
deyil. Minus 4 bərabər 0. Bu da x çıx 4. X plus 1. Deməli, köklərdən biri 4'dür. Biri mənfi 1'dir. Sonra nəzərə alırıq ki, biz burada qeyd etmişdik ki, x böyük bərabər 1 olmalıdır. Onda deməli, mənfi 1'i götürə bilmərik. Həmçinin x böyük bərabər mənfi 5 olmalıdır. Bunun da burada təsiri olmur. Deməli, bir kök var, o da 4. Beləliklə, davam edək. Köklə verilən irrasional tənliklərdə əgər tənliklərin hər tərəfi, hər ikisi köklə verilərsə və yaxud da misal üzərində göstərək. Tutaq ki, bizə verib kök altında 2x çıx 4. Bunu 3x eləyək. Çıx 4 bərabərdir 2x plus 1. Bu da kök altında. Buradan hər tərəfi kvadrata yüksətsək və yenə nəzərə alsaq ki, bunlar özləri də hər bir kök böyük bərabər 0 olmalıdır. Birincidən alırıq ki, x bərabər 5. İkincidən alırıq, x böyükdür, bərabərdir 1 tam 3-də 1. X böyük bərabər mənfi 2-də 1. Deməli, hər üçünü ödədiyi üçün x bərabər 5 həlli digər halları da ödədiyi üçün biz rahat şəkildə deyə bildik ki, bu tənliyin həlli 5-dir. Davam edirik. Ola bilər ki, bir tənliklə, irrasional olmayan hər hansı bir tənliklə irrasional olan ifadənin hasili verilib bərabər 0. Biz bu vaxt irrasional olanı, olmayanı bərabər 0 götürürük. Lakin kökdə olanı böyük bərabər 0 götürüb həll edirik. Misal üçün, yenə topludan bir suala baxaq. 9 minus x kökdə x kvadrat bərabər 0. Burada x minus 7 bərabər 0 deyirik. 9 minus x kvadratı isə böyük bərabərdir 0. Buradan x1 bərabər 7 olduğunu görürük. Burada hər tərəfi mənfiyə vursaq, x kvadratı çıx 9, kiçik bərabər 0, x çıx 3, x dəgəl 3, kiçik bərabər 0, bizə verir mənfi 3-nə, 3 aralığı hər ikisi daxil. Bizə lazımdır kiçiklər, kiçik bərabər olduğu üçün kiçiklər mənfi 3-dən 3-ə kimi. Burada mənfi 3, cavab mənfi 3 və 3 aralığıdır. Çünki x bərabər 7 burada kənar kökdür. Səbəb də odur ki, mənfi 3, 3 aralığına daxil deyil. Yəni, kök altı ifadəni, kök altda verilən ifadəni sıfıra çevirmir. Ona görə də bu aralığı daxil deyil de, x-in yəni köklərimiz biri mənfi 3 və müsbət 3-dür. Bundan başqa, deyək ki, verilmiş köklə verilmiş ifadələrin cəmi verilib, fərqi verilib bu şəkildə hər hansı bir sabitə. Onda necə edərik? Mən adətən istifadə elədiyim üsul odur ki, misal üçün deyək, kök altında fx verilib, plus kök altında jx bərabər a tənliyi. Bu zaman mənə görə ən rahat yol, kökün birini burada saxlayıram, digərini o tərəfə keçirirəm. Təbii ki, keçirmədən də eləyə bilərik. Hər tərəfi kvadrata yüksəldərək də eləyə bilərik. Bu tipli misallarda adətən 2 dəfə kvadrata yüksəltmək lazım olur. Amma bu şəkildə eləyəndə daha rahat olur. Mənə görə daha asan gəlir. Misal üzərində baxaq. Tutaq ki, bizə verib, misal üçün, kök altda x plus, kök altda x plus 3 bərabərdir 3 tənliyi. Bunu həll edərkən kök altda x plus 3-ü saxlayıb, kök x-i bir tərəfə keçirmək daha əlverişlidir.
Sonra hər tərəfi kvadrata yüksəldək. Burada göründüyü kimi x-lər silah olacaq. Və alındı. 6 kök x bərabərdir 6. Kök x bərabər 1. Aydın məsələdir ki, x bərabər 1 tənliyi alınacaq. Yəni, belə daha əlverişli olur. Və s. Yəni, irrasional tənliklər üçün bir neçə nümunə, başqa fərqli nümunələr göstərmək olar. Deyək ki, misal üçün, irrasional üçün Yaqubovda, deməli, 641-ci testin, sualın 36-cı misalına baxaq. Verib ki, kök altında x minus 5 üstə gəl 6 bərabərdir. Kök altı 5 vurulsun, kök altında 4-cü dərəcədən x minus 5. Deməli, burada bir neçə üsul var. Əvvəla kvadrat tənliyə gətirmə. Kvadrat tənliyə gətirmək üçün həmişə ən kiçik olanı, qüvvəti ən kiçik olanı, hər hansı bir t əvəzləməsi eləyərik. Köklə olan ifadələrdə də dərəcə nə qədər böyüdüsə, onun qüvvəti ən kiçikdir deməkdir. Biz də burada 4-cü dərəcədən olana bir t desək, onda 2-ci dərəcədən olan x minus 5 tənliyi t kvadratı olmuş olacaq. Nəticədə alınacaq t kvadratı plus 6 bərabər 5t. Və t kvadratı minus 5t plus 6'nın kökləri viyetlə baxsaq t1 bərabərdir 6. Daha doğrusu t1 bərabərdir 3. T2 bərabərdir 2 olacaq. Beləliklə biz onda kök altında 4-cü dərəcədən x minus 5-i bir dəfə bərabər eləyərik 3-ə. Buradan alarıq ki, hər tərəfi 4-cü dərəcədən qüvvətə yüksəldəndə 3 üstü 4. X də bərabərdir 86. 81 ilə 5-i toplasaq. Digər halda isə kökdə 4-cü dərəcədən x minus 5-i 2-yə bərabər eləsək. Yenə hər tərəfi qüvvətə, 4-cü dərəcədən qüvvətə yüksəltsək, 16 ilə 5-i topladıqda biz alarıq ki, x 2 bərabərdir 21-ə. Və beləliklə biz tənliyin 2 kökünü aldıq. Biri 21, digəri isə 86. Bundan başqa keçək rasional tənliklərə. Rasional tənlik nədir? Rasional tənlik deməli px bölünsün qx bərabər 0 və yaxud da hər hansı bir ədəd şəklində verilən tənliklərə deyilir. İfadələrin nisbəti və ya hasili şəklində verilən tənliklərə rasional tənliklər deyilir. Rasional tənliklərdə bir neçə üsul var. Yəni, həll etməkdə əlverişli olan bir neçə üsul var. Misal üçün, hər iki tərəfini ortaq məxrəcə vura bilərik. Məxrəcləri fərqli sıfır götürüb. Misal üçün, burada deyək, qx fərqli sıfır yazıb. Hər tərəfi qx-ə vura bilərik. Bərabər 0. Bu zaman tənlik biraz daha sadələşmiş olur. Misal üzərində izah eləyək. Tutaq ki, bizə verib, misal üçün verib ki, x kvadratı minus 5x bərabər deyil, bərabər deyil, bölünsün x minus 3 bərabər 0. Burada x minus 3 mütləq fərqli 0 yazıb, hər tərəfi x minus 3-ə vura bilərik. Vuranda bu zaman 0-u da vurmuş oluruq və burada bundan
x minus 3'lər ixtisar gedir. Qalır x kvadratı minus 5x bərabərdir 0'a. X'i ortaq çıxarsaq x minus 5 bərabər 0'dan x1 bərabər 0, x2 bərabər 5 alırıq. Və unutmuruq ki, burada qeyd etmişdik ki, x fərqlidir mənfi 3'dən. Daha doğrusu, x fərqlidir 3'dən. Yəni, əgər biz köklərin arasında x bərabər 3 almış olsaydıq, onda həmin tənliyi kökünü qeyd, yəni həmin tənliyin kökü olmayacaqdı. Həmin kök kənar kök olmuş olacaqdı. Başqa bir halda, tutaq ki, bizə misalda verib, deməli, x bərabərdir 4 böl x çıxılsın x böl 9 plus 2 misalı verib. Bu da başqa bir misal deyək. Burada, deməli, ortaq məxrəc 9x-dir. Ortaq məxrəc seçirəm, yəni əkop seçirəm məxrəclərə. Bu 9x-dir. Hər tərəfi 9x-ə vursam, deməli, 9x-ləri vurulsun x. 9x-ə vururam. Bərabərdir. 9x vurulsun 4 böl x. Çıxılsın 9x vurulsun x böl 9 plus 9x vurulsun 2. Hər birini 9x-ə vurduq. Onda alırıq 9x kvadratı bərabərdir 4 vur 9 36. 4 vur 9 36. Çünki x-lər gedir. Həmçinin 9 ilə 9 gedir. Çıx x kvadratı plus 18x. Hə, bir də burada unutmamalıyıq ki, bu ortaq məxrəcdən fərqlidir. 0-dan ortaq məxrəc daha doğrusu 0-dan fərqlidir. İndi 9x kvadratı plus x kvadratı minus 18x çıx 36 bərabər 0 tənliyini həll edək. 10x kvadratı minus 18x minus 36 bərabər 0. 2-yə bölsək x kvadratı 5x kvadratı çıx 9x minus 18 bərabərdir 0. Burada da diskriminantla həll eləsək B cüt deyildi. Yarıya bölmə üsulu da burada sərf eləmir. Diskriminantla həll eləsək 81 plus alınır 360. Bu da verir bizə 441. X1-i tapmış oluruq 3, X2-ni tapmış oluruq mənfi 1 tam onda 2. Deməli, hər ikisini yoxlayırıq. Məxrəci sıfıra çevirən hal varmı? Yoxdur. Deməli, onda bunların hər ikisi bizim axtardığımız tənliyin kökləridir. Bundan başqa, tənlikdə əgər biz rasional tənlikdə biri bir məxrəc digər məxrəcinin əksi olan hala rast gəlsək, onda birindən mənfi işarəsini ortaq çıxarmaq elə bəs eləyir. Misal üçün burada. Deməli, burada ikincidəki mənfini bu ikinci kəsir məxrəci, birinci kəsir məxrəcinin əksidir. Onda mən ikincidən mənfini kəsirin qarşısına verə bilərəm. X plus 2 bölünsün, x minus 7 yazıb, üstə gəl yazıb, 3x minus 30 bölünsün, x minus 7 yaza bilərəm. Beləliklə, biz məxrəcləri eyni olan tənlik almış olduq. X çıx 7. Burada aldıq ki, x plus 2. Üstə gəl. 3x minus 30 bərabər mənfi 2. Burada da x minus 7-ni fərqli 0 yazıb, hər tərəfi daha doğrusu çarpaz ilə vura bilərik. Burada hər tərəfi vurmağa ehtiyac yoxdur. 4x minus 28 bərabərdir. Mənfi 2x plus 14 yaza bilərik. 6x bərabərdir. Alınır 40. X də bərabərdir. 20 böl 3. Tənliyini bu şəkildə həll edə bilərik. Bundan başqa
Başqa bir nümunəyə baxaq. Rasional tənliklərə aid misal üçün deyək ki,